Rusiyada miqrantlar üçün ən yüksək maaşlar açıqlanıbdır. Yerli medianın yazdığına görə Rusiyada miqrantlara ən yüksək maaşlar idarə heyətinin sədri vəzifəsi üçün 380 min rubl, təhsil fəaliyyəti üzrə menecer üçün təxminən 303 min rubl, həmçinin istehsalat direktoru üçün 255 min rubl məbləğində təklif olunur. Bu məlumatlar Rusiya Əmək Nazirliyinin təqdim etdiyi statistikaya əsasən yerli media tərəfindən təhlil edilibdir. Məlumata görə xarici işçilərin Moskva şəhərində idarə heyətinin sədri vəzifəsinə aylıq 380 min rubl maaşla cəlb olunması planlaşdırılır. Udmurtiya Respublikasında təhsil fəaliyyəti üzrə menecerə aylıq 300 min rubldən bir qədər çox, Amur vilayətində isə istehsalat direktoruna 255 min rubl maaş təklif edilir. 250 min rubl məbləğindən yüksək maaş Krasnoyarsk diyarında tikintidə sahə rəisinə, Moskvada mərkəz direktoruna, eləcə də Tataristanda dərnək rəhbərinin müavininə təklif olunur. Krasnoyarsk diyarında miqrantlar həmçinin prorab, yəni tikinti işləri üzrə rəhbər və yanacaq sürtkü materialları anbarının müdiri vəzifəsinə aylıq 230 min rubl maaşla dəvət edirlər. Eyni məbləğ Moskvada departament direktoruna və Yamal Muxtar dairəsində tornaçıya təklif olunur. Ən aşağı maaşlar isə 25 min rubldən çox deyil. Belə vakansiyalar əsasən Vladimir və Samara vilayətlərində yerləşdirilir. Ən aşağı gəlir Smolensk vilayətində aşpaz vəzifəsi üzrə aylıq 23.500 rubl təşkil edir.